Salam hörmətli tamaşaçılarımız. Yeni verilişimizin mövsümdən sonra ilk verilişində hamınızı xoş gördük. Bəstəkar Cavanşir Quliyevin yaradıcılığına həsr olunmuş bugünkü verilişimizə peşəkar kitabxanaçı Mahir Bədii qiraətçi Dilbər xanımı da dəvət etmişik. Bəxtiyar müəllimin şeirində deyildiyi kimi mahnılarda yaşar bizim babaların ayaq səsi. Bəli, şairləri yaşadan, onları gələcək nəslə çatdıran, əsrlərə, nəsillərə çatdıran onların yazdığı kitablardır. Məqaləni Sədaqət Əhmədova yazıb. Orada şeir var. Şeirin müəllifi Musa Həşimovdur. Həyat yoldaşıdır Sədaqət Əhmədova, həm də psixoloqdur. Məqaləni haqqımda o yazıb, amma şeiri Musa müəllim yazıb. Bax, istərdim ki, siz bir qiraətçi kimi kitab ömrünü gününü kitablara həsr eləyən bir kitabxanaçı kimi Cavanşir Quliyevin yaradıcılığı, qiraətin musiqi ilə təması və onların sizin həyatınızda rolu haqqında danışıb və bir neçə Bəxtiyar müəllimin sözlərinə bəstələnmiş mahnıları şeir kimi tamaşaçılarımıza çatdırardınız. Olar, olar Elşən müəllim. Əvvəlcə ekran qarşısında əyləşən tamaşaçılarımızı salamlayıram. Buradan Cavanşir Quliyevi salamlayıram. Çox hörmətli Bəxtiyar Vahabzadənin ruhu şad olsun deyirəm. Və siz sağ olun, təşəkkür edirəm ki, məni bu verilişə, bu möhtəbər verilişinizə dəvət etmişsiniz. Və bugün xüsusi qonağımız olan Cavanşir Quliyev, bizim həm yerlimiz və səkar Cavanşir Quliyevin adına həsr olunmuş bu verilişdə mən iştirakımla fəxr edirəm, qürur duyuram və xüsusilə də bugün Cavanşir Quliyevin Bəxtiyar Vahabzadənin sözlərinə həsr etdiyi musiqiləri yox, mən həmin sözləri burada səsləndirəcəyimdən qürur və iftixar duyuram. Mərkəzi kitabxanada hər zaman bütün Azərbaycan bəstəkarlarının bir çoxlarının əsərləri yer almaqdadır. Cavanşir Quliyevin də əsərləri orada öz yerini alır və düzdür, bu kitabdan Bəxtiyar Vahabzadə ev muzeyinə hədiyyə olunub. Mən istərdim ki, bizim də kitabxana fondumuzda bu kitablardan olsun. Çünki bizim musiqiçi oxucularımız da çoxdur. Onlar bəzən not əsərlərini istəyirlər və biz olaraq belə qulluq eləyə bilmirik, xidmət göstərə bilmirik və istəyərdim ki, kitabxanamız o qədər zəngin olsun ki, bizdə yoxdur kəlməsi olmasın və oxucuları yoxdur kəlməsi ilə yola salmayaq. Mən təşəkkür edirəm Cavanşir Quliyeva, Şəki şəhərinin adını belə böyük yaşatdığı üçün, mahnılarda yaşatdığı üçün və dahi Bəxtiyar Vahabzadənin sözlərinə müraciət etdiyi üçün təşəkkür edirəm və mən istəyirəm ki, Bəxtiyar Vahabzadədən Cavanşir Quliyevin də bəstələdiyi Unutmaq istərəm bir şeirini tamaşaçılarımız üçün səsləndirim. Bəxtiyar Vahabzadə deyir ki, unutmaq istərəm. Özüm özümdən bir daha ayrılıb haçalanmayım. Gecələr yatıram bir fikirlə mən. Səni düşünməyim, səni anmayım. Bu elə qayğı ki, bu elə qəm ki, azdırar yüz illik yolundan səni. Səhər də axşam da düşünürəm ki, gərək düşünməyim heç zaman səni. Unudar fikirdə xəyalda təkcə. Unutmaz ürəkdə sevən sevəni. Mən özüm özümə unut dedikcə, özümü unudub tapıram səni. Unudum deyirəm, ancaq nə fayda? Yadımdan çıxmamış düşürsən yada. Eşkimin odunu söndürə bilmir, qəzəbim sel kimi aşıb daşsa da. Bu, unutmaq istərəm şeiri idi. Bəxtiyar Vahabzadənin növbəti bir şeiri də var ki, ona da Cavanşir Quliyev musiqi bəstələyib. Əslində, bir çox siyahı var idi bizim əlimizdə ki, bir çox sözlərinə, Bəxtiyar Vahabzadənin bir çox şeirlərinə musiqi bəstələyib. Bir şeiri də var ki, İntizar adlanır həmin şeir. O həmin şeirdə Bəxtiyar Vahabzadə deyir ki, yayda qışı gözləyirik, qışda yazı. Azda çox istəyirik, çoxda azı. Uşaqlıqda cavanlığın həsrəti ilə yaşayırıq. Cavanlıqda uşaqlığın. Arzu bir mi,
5 mi, 10 mu? Yığın yığın. Gözləyirik. Özümüzdən çox güclüdür həsrətimiz. Gözləyirik xoşbəxtliyi, xoşbəxtliyin içində biz. Bu sözlərə musiqi bəstələnməməsi mümkün deyil. Həqiqətən də çox gözəl sözlərdir və əminəm ki, bunun musiqisi də çox gözəl alınıb. İnşallah ki, tamaşaçılar həmin musiqilərə YouTube kanallarından qulaq asa bilərlər. Yəqin ki, bəstəkar musiqiləri də həmin kanallarda öz yerini almaqdadır. Bəlkə də bəstəkarlar qədər poeziyamızı yaşadan ikinci bir varlıq ola bilməz. Və belə bəstəkarlardan biri, həm də birincisi Cavanşir Quliyevdir. Biz də çalışdıq ki, Məclisi Şüara verilişinin bugünkü buraxılışını Cavanşir Quliyevlə birlikdə olaq, onun yaradıcılığına, arzularına, təkliflərinə, poeziyamıza, musiqimizə olan münasibətinə və bugünkü bəstəkarlıq sənətimizin mövqeyinə bir daha işıq salaq və yəqin ki, bayaq qeyd elədiyimiz kimi qarşıdan Bəxtiyar müəllimin 100 illiyi gəlir və bu 100 illikdə həm Cavanşir Quliyevin Bəxtiyar müəllimə bəstələdiyi musiqilərlə, mahnılarla, nəğmələrlə, həm də gözəl qiraiyyətlərlə Məclisi Şüara verilişində bir çox verilişlərimiz olacaq maraqlı. Bəli, əlbəttə ki. Çox xoş idi bugünkü verilişdə Cavanşir Quliyevlə bərabər olmaq, sizlərlə bərabər olmaq. Həqiqətən də 100 illik qarşısında, bəli, qarşımızda böyük öhdəliklər var. İnşallah ki, bu il Bəxtiyar Vahabzadənin sözlərinə təkcə Cavanşir Quliyev yox, bir çox bəstəkarlarımız bəstələr, mahnılar bəstələyiblər və biz həmin şeirləri, həmin mahnıları bu 100 illikdə dünyaya yaymağa. Təkcə Azərbaycana, təkcə Şəkimizə yox, Azərbaycana yox, Azərbaycanın hüdudlarından kənara da yaymaq bizim borcumuzdur, ümdə borcumuzdur, vəzifə borcumuzdur. Bəstəkarlar mahnılarında, qiraətçilər şeirlərində. Və mən əminəm ki, Cavanşir Quliyev, hörmətli bəstəkarımız, hələ yaradıcılığının müdrik dövrünü yaşayır. Onun minə yaxın mahnısının 300-ü bu kitablarda öz əksini tapıb. Yəqin ki, belə gözəl, nəfis, tərtibatlı kitablarda başqa mahnılar da bizim əlimizdə olacaq və bu kitabları biz Bəxtiyar Vahabzadə Ev Muzeyinin ən qiymətli xəzinəsi kimi qoruyub, saxlayasıyıq və buradan istəyirəm ki, tamaşaçılarımıza üz tutum ki, hər biriniz gəlib bu kitablardan istifadə edə bilərsiniz. Bugün biz Bəxtiyar Vahabzadə Ocağındayıq. Şəkinin ən qədim yurt yerlərindən olan yuxarı başda. Bəxtiyar müəllimin şeirindən bir sətri demək istəyirəm. Mən atamı ötmüşəm, məni ötüb evladım. Bu belə də olmalı, axı dünya fırlanır. Dünən Cavanşir müəllimdən Bakıdaydıq. Bir çəkilişdə idik. Dəvət elədim. İstədim ki, Kanal S televiziyasının mövsümdən sonraki Məclisi Şüara verilişinin ilk buraxılışında elə qonağımız da Cavanşir müəllim olsun. Təşəkkür edirəm. Cavanşir müəllim, xoş gəlmisiniz. Xoş gördük. Necəsiz, əhval, ruhiyyəniz? Şükür Allah, yaxşıyam. Buraları gördüm, daha da yaxşı oldum. Allaha şükür. Mən istəyirəm deyən ki, Bəxtiyar Vahabzadə dünyasına ən yaxın şəxsiyyətlər var. Bəxtiyar Vahabzadənin ətrafında Azərbaycanın ən gözəl şəxsiyyətləri olub, görkəmli bəstəkarları, şairləri, alimləri. Bax, Bəxtiyar dünyasına ən yaxın bir insan Azərbaycan musiqisinə çox böyük töhfələr vermiş Cavanşir Quliyev. Cavanşir müəllimin mahnıları bütün yaş təbəqəsindən olan insanların sevdiyi mahnılardır və Azərbaycanımızın əsrlər gələcək, nəsillər gələcək. Nə qədər ki, Azərbaycan xalqı var, Cavanşir müəllimin musiqisi seviləcək. Təşəkkür edirəm. Cavanşir müəllim, söz əvvəl yalanıb, yoxsa musiqi? Valla, əvvəl yəqin ki, səs yaranıb. Yəni, insan hansı vəziyyətdə imiş deyə bilmərəm, amma bir canlı olaraq görünür ilk səs çıxardıb insan, belə deyək. O səslər yavaş-yavaş sözlərə çevrilir. Ondan sonra cümlələr olur və s. və s.
Mən düşünürəm ki, səs olub öncə. Yəni, musiqi deyə bilmərik ona, amma səs. Necə ki, bugünkü bizim ətrafımızda olan canlı canlılar səs çıxardılar, hərəsi bir cür. Yəqin insanın da elə bir dövrü olub, əgər alimlərin sözünə inansaq, qədimə geçsək, elə bir dövrü olub və o zamandan o yəni səslərlə bir-birləri ilə xəbərləşiblər, yəqin ki. Sonra dediyim kimi, insan mükəmməl bir yaratıq olduğuna görə tez inkişaf eləyib. O səslər çevrilib sözlərə, cümlələrə, dediyim kimi və insan artıq danışmağa başlayıb. Bax, söz ki, bəstəkarlıq sənətindən, söz ki, sözdən, musiqidən düşdü. İstərdim belə bir sual verim ki, bax, Məhəmməd Füzuli yaradıcılığı var, Nəsimi yaradıcılığı var. Bütün klassiklərdən tutmuş və çağdaş poeziyamızın ən görkəmli şəxsiyyətlərindən biri olan Bəxtiyar müəllim. Bax, bu poeziyada necə tapırsınız o musiqini? Mən Füzulidən elə istəyirəm danışarsınız ki, görə orada necə tapırsınız, Bəxtiyar Vahabzadənin şeirlərində musiqini necə tapmaq olur? Valla, çətin sualdır. Çünki bunun dəqiq cavabı olsaydı, artıq musiqi bəstələməyi kompüterlə eləyərdi. Yəni, dəqiqlik anlamında deyirəm mən. Bunun dəqiq cavabı yoxdur. Bu, duyğular səviyyəsində baş verən bir prosesdir, məncə. Sözdən, şeirdən, o şeirdə olan duyğu mənə də keçir və yaxud oxucuya, hər kimə. Mən də musiqiçi olduğuma görə mənim içimdə o sözlər çevrilir musiqi səslərinə. Kobud desək, təxminən belə bir qurğu, mən deyərdim ki, belə bir qurğu var. Deyə bilərsiniz ki, o zaman niyə Füzulidən az yazılıb musiqi, Nəsimidən az yazılıb, Bəxtiyar Vahabzadədən çox yazılıb? Elə sual da verə bilərsiniz. Füzuli boyda şairin şeirlərinə mən hesab edirəm ki, musiqiyə ehtiyac yoxdur. Yəqin ki, ona görə də az da əsərlər. Çünki şeir nədir? Şeir duyğu yumağıdır da, bir şeir bir duyğu yumağıdır, hisslərdir, duyğulardır. O duyğular Füzulinin şeirlərində 100%-dir. Ora nə əlavə eləsən, şeir korlanır. Mən cəhd eləmişəm, çox cəhd eləmişəm. Sonra görmüşəm ki, yox, şeir korlanır, hayıftır, yazıqdır, olmaz. Şeiri korlamaq olmaz. Yəni, təbii ki, Füzuli o şeiri yazanda bəlkə də heç musiqini düşünməyib, ola bilər. Yəqin ki, düşünməyib. Çünki Füzulinin həyatına biz göz atsaq, heç də xoşbəxt həyatı olmayıb. Ona görə də dərdin içində olduğuna görə də ona dərd şairi deyirlər. Bundan bağlı da görünür, yazdığı şeirlərini tam olaraq ifadə eləmək istəyib. Ümid eləməyib ki, bunun üstünə bir musiqi də gələr, birisi götürər bunu, oxuyar eləyəm. Hətta deyim sizə, qəzəllərini xanəndələr oxuyurlar muğamatda, amma azdır. Ən çox, təsəvvür edin ki, ən çox qəzəli oxunan şair Əli Ağa Vahiddir bizim günlərimizdə. Çünki, uzaqlaşdıq biraz mövzudan, Çünki Vahid musiqiçilərin içində böyüyüb, xanəndələrin içində böyüyüb və onların istəklərini, onların imkanlarını yaxşı bilirdi. Və o imkanlara, o istəklərə uyğun şeirlərini yazırdı. O üçün də xanəndəyə Vahidin qəzəlini oxumaq rahatdır, çox rahat olurdu. O yüzdən də mən hesab edirəm ki, Füzuli boyda şair, Nəsimi, ondan sonra digər böyük şair, Məhəmməd Hadi var. Ondan sonra Hüseyin Cavid var, şairlərimiz çoxdur. Onların şeirlərinə musiqi az yazılıb. Səbəbini mən bunda görürəm ki, şeir öz funksiyasını 100% yerinə yetirib. Bir də şairlər o şeiri yazan zaman düşünmürdülər ki, bu mahnı olacaq. Şeirini yazırdı. Sonradan artıq 50-ci illərdə, 40-cı illərdə bir dəstə şairlər çıxdı ki, onlar birbaşa mahnı üçün şeir yazırdılar. Mahnı mətni deyirik biz ona. Şeir yox, mahnı mətni. Və o
işin çox böyük ustaları olub Azərbaycanda. İslam Səfərli, Zeynal Cabbarzadə, Fikrət Qoca, Əliağa Kürçaylı, o sırada Bəxtiyar Vahabzadə. Bu şairlərin mahnı mətnləri çox böyük ustalıqla yazılır. Soruşa bilərsiniz ki, fərqi nədir? Şeirdir də o da. Fərqi odur ki, bayaq dediyim kimi o duyğu mahnı mətnində 100% olmur. Biraz az olur. Çünki şair bilir ki, üzərinə musiqi gələcək. Musiqi də duyğudur və 100-dən artıq olmasın. Müqayisə üçün mənə məşəl zarafatyanı deyirəm ki, tortu çox şirin eləyəndə yemək olmur, boğazı yandırır. Bu da ona bənzər bir şeydir. 100-dən artıq olmamalıdır bu duyğu. Yoxsa dinləyici dinləməz, oxumaz. Bu şairlər də onu bilirdilər. Müxtəlif analizlərin nəticəsində, araşdırmaların nəticəsində, özlərindən öncə olan yaranan mahnıların, şeirləri araşdıraraq bu nəticəyə gəlmişdilər hamısı. Və şairlərin qarşısında bu məsələ durur. Məsələ, şair var ki, hər iki yöndə yaza bilir. Həm mahnı mətni yazır, həm də şeir yazır. Bəxtiyar Vahabzadə kimi, məsələ. Şair var ki, yalnız mahnı mətni yazırdı. Əsasən, Rəfiq Zəka. Gözəl mətnlər yazır o da, amma mahnı mətnləridir. Necə deyərlər, o xoşbəxtliyi orada imiş, orada tapdı. O da çox gözəl. O yüzden de Bəxtiyar müəllimin dəyəri bu mənada çox yüksəkdir, mən hesab edirəm. Çünki Bəxtiyar müəllim həm çox ciddi bir şairdir, belə deyək, filosofdur. Həm lirik şairdir, həm də bizim üçün, musiqiçilər üçün çox münbit bir şeir, belə deyək də, kitabxanası qoydu getdi. Onun şeirlərini, indinin özündə də Bəxtiyar müəllimin yazılmayan, mahnı yazılmayan şeirləri var. Mənə həmişə biz görüşəndə bir dəstə şeir verərdi, 15 dənə, 20 dənə belə, mahnı üçün. Mən də dedim, Bəxtiyar müəllim, bunların hamısını yazım. Deyir, yox, hansını bəyəndin, hansını seçdin, hansını məsləhət bildin, onu yaz. Hə, ona görə də o şeirlərdən o dəstə evdə durur məndə. İçindən 2 dənəsinə, 3 dənəsinə, bəlkə 5 dənəsinə yazmışam. Qalanları durur. Onlar da çox gözəl şeirlərdir mahnı üçün. İndi həyat imkan versən, nə zamansa onlara da müraciət edərəm. Bəxtiyar müəllimin kitablarına baxanda görürük ki, şeirlərin çoxsunun aşağısında Şəki yazılıb. Tarixi, vaxtı çox dəqiq yazardı şeirlərdə. Hər yay Şəkidə olardı. İstirahədə yox, yaradıcılığa gələrdi Şəkiyə. Yəni, çox gərgin yaradıcılıq dövrü olurdu. Bəs sizdə necədir hal-hazırda? Məndə də fərqli deyil. Əslində, bizim üçün Şəki istirahətdən başqa həm də ilham yeridir, belə deyək. Çünki hər birimizin uşaqlığı burada keçib, o xatirələr durur. O küçələrlə gəzəndə, o küçələrdə o vaxtı nələr baş vermişdi, bəzi şeylər yadımıza düşür. Və yenidən, elə bil ki, yenidən o gəncliyi, o uşaqlığı yaşamağa başlayırsan. Və güc gəlir, güc alırsan. Mən belə düşünürəm, yəqin ki, Bəxtiyar müəllim də elə düşünürdü. Çünki tez-tez Şəkiyə gələndə çıxardı axşamlar gəzintiyə, şəhərə. Yay vaxtı təbii, gəzintiyə çıxardı, yanında dostları da olurdu. Yerli Şəkinin ziyalıları da gəlib qoşulurdular. Və çox maraqlı söhbətlər olurdu. Bilmirəm, o söhbətlər yazıldı, yazılmadı, xatirələr də qaldı, qalmadı. Çünki Bəxtiyar müəllim, bilirsiniz yəqin, heç vaxtı belə sadə boş danışmazdı. Hətta məişət məsələlərindən də belə sözə çox dəyər verən adam olduğu üçün, peşəsi söz olduğu üçün, adi bir şey haqqında fikir söyləyəndə belə o sözü dəyərini bilərək deyərdi. Ona görə də onu dinləyəndə hər kəsin ağzı açıla belə qalıb dinləyirdik Bəxtiyar müəllimi. Çox ağıllı adam idi, çox dərin adam idi. İnsani tərəfdən də, məişət tərəfindən də. Məsələ, bir dəfə mənə dedi ki, ona bir mahnı gətirmişdim, yazıb gətirmişdim. Mahnını bəyəndi filan, sonra mənə dedi ki, əşi, bu bizim bəstəkarlar. Bunlar deyir, heç birisi deyir, Azərbaycan dili bilmir.
Bunlar ədəbiyyat bilmir, bunlar şeiriyyat bilmir, bunlar əruz bilmir. Rusça oxuyublar, gedib Moskvalarda, Leningradlarda oxuyublar. Dilimizi bilmirlər. Deyirəm ki, bax, Baxtar müəllim, Üzeyir bəy də Moskvada da oxuyub, Qori'da da oxuyub. Amma kim deyə bilər ki, Üzeyir bəy Azərbaycan dilini bilmirdi. Azərbaycan dilindən dərs deyirdi Üzeyir bəy gənc vaxtında məktəblərdə. Azərbaycan musiqisinin əsaslarını yazmış bu adam. Bütün musiqi təsərrüfatının əsasını qoymuş. Yəni bizim ən böyük ziyalılarımızdan biri. O da rusça oxuyub. Məsələ hansı dildə oxumaqda deyil. Məsələ sən ana dilini, ana vətənini, millətinin sənətini sevirsənmi, sevmirsənmi? Biganəsənmi, yoxsa sevirsən, yoxsa aşıqsən? Məsələ burdadır. Ona görə də dedim, olur, elə bəstəkarlar da olur. Elə yazıçılar da var, bizim biz tanıdığımız rus dilli yazıçılarımız da vardı bizim. Əslində mənim üçün fərqi yoxdur, hansı dildə yazır. Yazdığı nə? Əsas o. Çünki vaxt var idi, Nizami ərəb, farsça yazıb, Nizaminin Azərbaycanca şeirini bugünə qədər tapa bilmirlər. Farsça yazıb, amma biz onu Azərbaycan şairi hesab edirik. Çünki yazdığının içi, yəni mündəricatı, o boyda elə dəyərlidir ki, və orada da göstərir hardan olduğunu, kim olduğunu, hamısını yazır. Ona görə onun hansı dildə yazdığı bizim üçün önəmli deyil. Hə. Belə Baxtar müəllimdən belə xoş çox söhbətlərimiz olardı. Hə, dedim ki, amma Baxtar müəllim, onlar sizi çox sevir. Hə, çox sevirlər və hətta sizin şeirlərlə işləmək də istəyirlər. Hə, biraz onlara dili bilmədiklərinə görə çətin olsa belə. Çalışırlar istəsinlər, soruşurlar bilmədiklərini falan. Biraz çalışdığım yumuşadam şey vəziyyətdir. Amma münasibət elə sərt idi. Ki, necə ola bilər bu? Azərbaycanlı adam Azərbaycan dilini bilməyə bilərmi? Gedin deyir Amerikaya. Amerikanın ən ucqar bir yerinə gedin. Orada bir türk balası doğulub orada, böyüyüb orada, oxuyub. Məsələ, bir türk. Baxıb görürsən ki, türkçə bilir, danışır. Heç Türkiyəyə gəlməyib də bəlkə. Çünki evdə ailəsi, anası, atası onu ana dilini öyrədiblər. Yəni bu normal bir, yəni adi bir şeydir əslində. Qəhrəmanlıq deyil. Amma bizimkilər bəziləri nədənsə başqa mədəniyyətə düşəndə, başqa dillə oxuyanda öz dillərinə biraz münasibətləri belə deyək, o birisi dilə etdikləri qədər olmur. Düzdür, indi vəziyyət xeyli düzəlib. Olsa SSR vaxtında olurdu elə şeylər. İndi düzəlib vəziyyət, düzəlir. Çünki ayrı yolumuz yoxdur. Biz artıq bir ayrıca bir dövlət olduğumuza görə hər tərəfini düşünməliyik bu işin. Dövlət olma işinin hər tərəfini düşünməliyik. O cümlədən də biz yazıb pozanlar bunun bu tərəfini, bu işin bu tərəfini düşünməliyik. Çünki məsuliyyət bizim üstümüzdədir, bizim üzərimizdədir. Bəzən Bakıda mən sevirəm piyada gəzməyi. Metroya minirəm, avtobusa minirəm, piyada gəzirəm. Bəzən görürsən ki, insanlar cürət eləyib yaxınlaşırlar, tənqidə başlayırlar ki, hara baxırsınız? Bu nədir bizə verirlər televiziyalardan, radiolardan bu mahnıları? Siz niyə bunu düzəltmirsiniz? Deyirəm, mənim elə səlahiyyətim yoxdur. Hə, insanlar maraqlıdır, istəyirlər. Hələ o cürət eləyənlər gəlir, deyir. Cürət eləməyib, elə düşünənlər onlardan da çoxdur sayı. O yüzden de biz diqqət eləməliyik. Hardan çıxmışıq, kimik? Bu mənada Baxtar Vahabzadənin həyatı da, yaradıcılığı da örnəkdir hər kəsə. Mən hesab edirəm ki, ən böyük örnək son 50-60 ildə Baxtar Vahabzadədir. Hətta onun kimi böyük şairlər belə, yəni o dərəcədə dəyərli şairlər belə Baxtar müəllim qədər milli olmadılar. Elə Baxtar müəllimin yenə müraciət edirəm şeirlərinə. Bir bəndi söyləmək istəyirəm. Neçə yüz il yaşamaq istəyirəm mən. 100 il, 200 il, 300 il, 500 il, 1000 il, milyon il. Sonu olan ömrü istəmirəm mən. Çıxaydım zamanın çərçivəsindən. Bax, klasik poeziyamızda, bizim musiqimizdə zamanın çərçivəsindən çıxan musiqilər bir məktəb idi. Ötən əsrdə olan musiqiləri də buyurun biz Üzeyir bəydən
zamanın çərçivəsindən çıxan musiqilərdir. Biz heç vaxt doymarıq bu musiqilərdən. Bunlar həm milli, həm ümumbəşəridir. Bax, bu mənada Cavanşir müəllim, siz necə düşünürsünüz bizim musiqimizin bugünkü vəziyyətini? Yəni, bunlar qalan musiqilərdir, bugün bəstənilir. Bəstəkarlarımızın da, həvəskar bəstəkarlarımızın, o bayaq kütlənin və yaxud Azərbaycanın əhalisinin narazı qaldığı bir anlarda olur, onu sizə də deyirlər. Yəni, bizim bəstəkarlıq məktəbi necədir hal-hazırda Azərbaycanda? Valla, mən son 1-3-4 ayda bir neçə dəfə eyni məzmununda suallar az gəlmişəm, mənə sualı veriblər. Mən də eyni cür cavab verirəm, deyirəm ki, bəstəkarlıq məktəbinə heç bir şey olmayıb, durur yerindədir. Bəstəkarlar da var, yeni nəsil də var. Sizə bir sadə bir misal gətirim. Mən konservatoriyanı yenicə bitirmişdim, 25-26 yaşlı bir oğlan idim. Başlamışdım yazı pozuya. Bir dənə də televiziya kanalımız var idi o vaxtı, dövlətin televiziya kanalı. Zəng elədim musiqi redaksiyasına, dedim ki, bəs bir gənc qız var, oxumağa başlayıb. Gələcəyi yaxşı ola bilər. Doğru, düzgün bunun təbliğatı aparılsa, gələcəyi yaxşı ola bilər. Hətta bir neçə mahnı da oxuyub artıq, yazılıb. Mənə dedilər, göndər gəlsin. Getdi, birbaşa oradan efirə çıxdı elə. Bir veriş hazırlanırdı orada, canlı bir şey olmalı diye. Oradan göndərdilər efirə. Kim imiş bu? Brilliant Dadaşova. Cavanşir müəllim, yenə Bəxtiyar müəllimin şeirlərindən istəyirəm sualımı əsaslandırım. Gedirəm meşənin qalın yerinə, əlimə kör-çöp gəlir odun yerinə. Bax, indiki bəstəkarların yetişməsi üçün bəstəkarlıq məktəbindən bayaq qeyd elədim. Bax, necə yetişir indi bəstəkarlar? İndiki zamanda da bəstəkarlar həmişəki kimi yetişir. Yəni, məktəbi var, müəllimi var. Öyrənirlər, əsərlər yazırlar, ondan sonra diploma əsərləri olur, çalınır və s. Yəni, elə gedir. Sadəcə bizim cəmiyyət, mən hesab edirəm ki, hər bir cəmiyyət müxtəlif təbəqələrdən ibarətdir, eyni deyil cəmiyyət. Geniş təbəqə var, xalq dediyimiz geniş təbəqə. Onlara heç bir irad tutmaq olmaz. Çünki onlar nə musiqiçi deyil, səhərdən axşama qədər işləyirlər hərdəsə, gəlirlər axşam evə, istəyirlər biraz xoşlansınlar, bir musiqi dinləsinlər, bir şey, bir kinoya baxsınlar. O, başqa. Bir də var, biraz üst təbəqə, ziyalı dediyimiz təbəqə. Onlar düşünməlidir xalqın həm mədəniyyətini, həm ədəbiyyatını, həm hər şeyini. Onlar düşünməlidir. Və o təbəqə bizdə hal-hazırda çevrilib, dönüb obrisi aşağıdakı təbəqə kimi funksiyalarını yerinə yetirmirlər. Və siz, bax, indi deyirsiniz ki, hanı bəstəkarlar? Onlar demir. Çünki onlar dedisə, hanı bəstəkarlar, hanı bizim gənc şairlər, hanı bizim rəssamlar? Birisi desə, ikisi desə, beşi desə, cəmiyyət başlayır düşünməyə, doğrudan hanı bunlar, varmı, yoxmu? Və məsələni çözməyə başlayırlar. Mən bayaq dedim, bəstəkarlar var. Tərbiyə dalırlar, təhsilləri də yerindədir, hər şey yerindədir. Hə, içindən Üzeyir bəy olmaya bilər. Üzeyir bəy 1000 ildə bir dəfə olur. Yəni, hər konservatoriya bitirən Üzeyir bəy olmaz. Hər oxuyan molla fəna olmur. Amma kifayət qədər savadlı musiqiçilərdir. Onlar da o mühiti yaradır. O mühitin içindən nə zamansa Üzeyir bəy çıxar, Qara Qarayev çıxar, Fikrət Əmirov çıxar, başqa birisi çıxar, yəni daha dəyərlisi. Amma mühit olmasa heç bir şey çıxmaz. Xüsusilə bəstəkarlıq peşəsində. Çünki mən indi tərəf keçdik eləmirəm. Mən elə gəlir ki, mən düzgün deyirəm. Dünyada ən çətin peşə bəstəkarlıqdır. Niyə? Sən daim icad eləməlisən.
İnsan bir hafta icat eləyər, bir gün icat eləyər bir şey. Mühendis məsələ. Sən ömrün boyu icat eləməlisən. İcat eləmək üçün də gücənməlisən. Mənəvi anlamda. Gücənməlisən, adam dəli olar. Bu qədər ömrü boyu gücənmək mi olar? Ayrı yolun yoxdur sənin. Ona görə mən deyirəm ki, çox çətin peşədir. Bəxtiyar müəllimin bir şeiri var idi, kök şeiri. Süleyman Dəmirəl rəhmətlik o şeiri çox sevərdi. Deyərdi o şeiri. Daşın da, qayanın da, ağacın da kökü var. İnsan kökünü gəzdirər başında. Belə başa düşdüm ki, bizim kökümüzün, musiqimizin kökü var. Var, təbii ki, var. Musiqimizin kökü var. Elə Sovet dövründə də, indiki dövrdə də milli musiqimizdən aralanmaq təhlükəsi ola bilər. Məncə aralanmaq mənim üçün o qədər təhlükə kəsb eləmir. Nədən? Bu fikri dəstəkləyən bir sıra adamlar var ki, milli musiqidən aralana bilərik filan. Mən də o zaman sual verirəm olaraq ki, baxın, müğamat var da belə. Bilirik müğamat. 500 il bundan qabaq, 600 il bundan qabaq, nə bilim, 1000 il bundan qabaq, o müğamatı dəstəkləyən, yardım eləyən, kömək eləyən var idi mi? Yox. Niyə gəldi bugünə çıxdı, bizim günlərimizə gəldi çıxdı? Yəni elə birbaşa köməyə, dəstəyə ehtiyacı yoxdur musiqinin. Musiqi yaşayır. Sadəcə ifaçılar pis ola bilər. Yəni pis xanəndə özünə eləyər. Muğamata heç bir şey eləməz. Ən pis halda özünə eləyər. Pis oxuyar, insanlar dinləməz, qulaq asmaz. Muğamata heç bir şey olmur. Muğamat yerində durur. İndi musiqinin də dediyiniz ki, milli tərəfi həmişə olacaq. Dediyim ki, müğamat ki yaşayır, xalq mahnıları ki yaşayır, aşıq sənəti ki yaşayır. Deməli, biz yaşayırıq. Yəni, milləti millət eləyən onun dilidir, mədəniyyətidir, adətidir, sənətidir və s. Ona görə də onlar ki var, millət olaraq yaşayacaq. Mən tamamilə əminəm. Bu incəsənət növlərinin sifəti dəyişilə bilər. O da olmalıdır, çünki hər şey dəyişilir dünyada. Yeni zamanlar gəlir, yeni adətlər, yeni dəblər gəlir. O dəbə uyğun olmaq lazımdır. Hə. Amma əsası dəyişməyəcək. Əsası qalacaq. Hətta bir zamanlar bizim indiki dövrün musiqisini də, ədəbiyyatını da kitabxanalarda başlayacaqlar alimlər araşdırmağa. Ki 300 il bundan qabaq belə bu cür şeirlər yazılırdı, bu cür musiqilər yazılırdı. Yəni alimlər həmişə eyni işlə məşğuldur, araşdırma ilə. O yüzden mən biraz optimist baxıram bu məsələlərə. Sadəcə bizim peşə ilə bağlı təhlükə var bəstəkar. Niyə? Çünki bəstəkarlıq bizim yaratdığımız bir peşə deyil. O bizə gəlmədi Avropadan. Üzeyir bəy bizim birinci bəstəkarımızdır. Baxın, 100 il bundan qabaq. Cəmi 100 il. Bəyən musiqi yox idi 100 il bundan qabaq Azərbaycanda. Var idi, müğamət var idi, aşıq var idi, xalq musiqisi var idi. Hətta mahnılar qoşurdular. Xanəndələr, tarçalanlar, kamança çalanlar. Musiqi mühiti var idi. Amma Üzeyir bəy Azərbaycana dünyəvi musiqini gətirdi. Bax, dediyim o moda, yeni modalar, yeni dəblər gəlməlidir daim. Üzeyir bəy onu gətirdi bizə və onu bir ağaç kimi daim dibini sulamalıyıq. Muğamatın ağacını sulamaya bilərik. Kökü çox dərindədir, üzüm kimi, meynə kimi. Ona su ehtiyacı yoxdur. Amma ciddi musiqini mütləqa sulamaq lazımdır, yəni yardım eləmək lazımdır. Ondan sonra qayğısına qalmaq lazımdır. Ayrı cür olmur bu. Ayrı cür olacaq yenə. Muğamat, aşıq havası, xalq mahnıları çalıb oxuyan millət, ölkə, amma nə operas olmayacaq, nə balet olmayacaq, nə dünyəvi musiqi növləri olmayacaq. Dubaydakı kimi məsələ. Dubayın əmiri deyir ki, mən nəyirəm opera teatrını, mən pulumu verirəm, Parisdən operanı gətirib, oxuyurlar, mən də baxıram. Pul ki var, istəmirəm deyir opera teatrı, istəmirəm simfonik orkestr, o nədir? Hə, ehtiyacım olanda çağıraram, gələrlər. Onlar elə yanaşır. Ona görə də Dubayda ölkə olaraq nə bəstəkar yoxdur, nə şair yoxdur, nə yazıcı yoxdur. Heç nə yoxdur. Çünki bir şey istəyəndə
dünyadan gətirirlər. Harda var bu? Yaponiyada var. Harda var? Nə bilim, Amerikada var. Verin pulunu gətirin. Gətirirlər, onlar da oturur, baxır. Amma öz millətinin mədəni inkişafı ilə məşğul olmurlar. Hələlik o səviyyəyə çatmayıb ərəblər. Halbuki orta əsrlərdə ərəb mədəniyyəti, ərəb musiqisi, ərəb şeiri çox yüksəkdir. Məsələn, əruz dediyimiz şey ərəb dilinin əsasında qurulan bir sistemdir, şeir sistemi. Nə günə qaldılar? İndi öz günahlarıdır. Cavanşir müəllim, Bəxtiyar müəllimin arxivi ilə mən çox məşğul oluram. Əl yazmaları ilə əsasən. Görürəm ki, bir şeirin 10-12 variantı var. Yəni, şeirin üstündə çox işləyərdi. Axırda gəlir şeir yerinə oturur. Bir sözdən ötürü gecələr yoxsuz, o özünü dediyi kimi. Gecələrim gündüz olub, gündüzlərim gecə. Onun arxivi ilə məşğul olanda görürsən, 300 il ömür lazımdır ki, o arxivi yaradardı. Deməli, gecə-gündüz yaradıcılıqla məşğul olub. Şeirləri də bədahətən şeir yazmazdı heç vaxt. Yəni, yazdığı şeiri bir həftə, 10 gün, bir aylarından o şeirin üzərində işləyirdi. Sizdə necədir bəstəkarlıq sənəti? Bədahətən şeirin özəyi gəlir. Özəyi. Şairlərdə də elədir. Sonra üzərində başlayır işləməyə. Görür ki, o özək dəyərlidir. Şair özü baxır, görür ki, dəyərlidirsə, şeiriyyət baxımından. Başlayır onun yanın yörəsini doldurmağa, düzəltməyə. O 10 gündə çəkə bilər, 1 ildə çəkə bilər, bilinmir o. Bizdə də elədir, ümumiyyətlə bədii sənətdə elədir. Əvvəl hüceyrə yaranır, əsərin hüceyrəsi. Uzaqdan uzağa nəsə qulağıma gəlir. İçində nəsə səslənir belə. Diqqət edirsən, baxırsan ki, bu dəyərli şeydirmi? Yoxsa elə nəsə hansısa bir əsərin təkrarıdır? Ondan sonra artıq texnika işə düşür də, ustalıq deyilən bir şey. Çünki bədahətən hər insanın ağlına şeir də gələ bilər, musiqi də gələ bilər. İnsan, musiqi sevər insan, bir adam ki musiqi sevir, onun ağlına gələ bilər yeni musiqi. Amma dalısını neynəsin bilmir. Çünki musiqiçi deyil, ustalığı yoxdur. Usta isə, yəni şair, o bədahətən üç kəlmə, bir sətir söz, şeirin bir sətirini, ya bir üç kəlməsini, frazasını böyük bir poemaya çevirə bilir. Çünki ustadır. Biz də elədir. Yəni, hər bir bədii sənətin hər növündə elədir, məncə. Məsələ, Van Gogh yeganə rəssamdır ki, gözünü açıb günəşə baxırdı. Ona görə də gözləri də xarab oldu, özü də bilirsiniz də. Sonra biraz psixoloji, psixiki problemləri oldu. Yəni, elə bir həyat sürən bir rəssam. Buna dostları deyirdi ki, sən günəşə niyə baxırsan, sən kör olarsan. Mən deyir, onun rəngini bilmək istəyirəm, nə rəngdədir günəş. Rəssamdır da. İndi rəngini tutalım, bildin. Və sonra nə inəyəcəksin? Bax, Van Gogh-un gözəl bir tablosu var, günə baxanlar. Patsolniki, rus dilində. Mən o tablonun New York'da MoMA deyilən bir muzey var. Museum of Modern Art. Yəni, müasir incəsənət muzeyi. Orada o tablonun özünü gördüm. Çox böyük tablo dözdür, demək. 2 metrənin 2 metrəyə belə. İlişdim, qaldım qarşısında, ayrıla bilmədim. O günə baxanların hər biri bir günəş idi. Onda yadına düşdü ki, bu, deməli, bu tablo iləmək istəyib, ağlına gəlib və o günə baxanları günəş kimi təqdim elə göstərmək istəyib. Ona görə də onun günəşin nə rəngdə olduğunu bilmək istəyib. Bəs belə bir sual, elə bil indi istədim ki, o sualı verəm. Mən Bəxtiyar Vahabzadənin arxivində səsin rəngi, bir balaca qaralamaydı, orada səsin rəngi var idi. Bəs siz ümumiyyətlə musiqi rəng, musiqinin rəngi və yaxud hansı rəngləri çox sevirsiniz? Bax, belə bir sual istəyirəm, verəm. Fiziklərdən sorsanız, fiziklər sizə dəqiq rəqəmlərlə deyə bilərlər ki, hansı nota, fortepianoda bir, hansı notanın rəngi nədir? Nə ilə deyərlər? Sən demə, bizim bildiyimiz bu rənglərin
qırmızı, yaşıl, sarı. Onların da hamısının tezlikləri var. Musiqi səsi tezliklərdən ibarətdir də. O tezliklər rənglərdə də var. Ona görə də məsələ onlar deyə bilər do notası sarı rəngdədir. Dəqiq deyə bilər. Mənim üçün elə deyil. Mən məsələ hər bir musiqiçi səsləri müxtəlif görür rənglər. Eyni deyil hamıda. Amma fiziklər onlar eyni deyirlər. Çünki onlar ölçürlər. Cihazla ölçürlər onlar. Dəqiq sənə deyirlər ki, bu səsin rəngi budur. O maraqlı təbii ki, sahədir o da. Həm musiqiçi üçün. Vaxtı ilə Rus bəstəkarı Aleksandr Skryabin bir əsər yazmışdı. Prometey, simfonik poema. Baxın, əsrin əvvəlində, 20-ci əsrin əvvəlində, 1906-1907-ci illərdə o əsər çalınarkən salonda, arxada, divarda rənglər dəyişilərdi belə, rənglər verirdi. O musiqiyə uyğun bir cihaz düzəltmişdi. Cihaz musiqini eşidib, hansısa bir alqoritmlə onu rəngə çevirirdi və divara verirdi. Baxın, 100 ildən çox... Yəni, o vaxtdan var elə araşdırmalar, səs və rəng araşdırmaları o vaxtdan var. Çünki burada artıq sosioloqlar və yaxud psixoloqlar, bilmirəm daha hansı peşə, insanlara səsin və rəngin necə təsir etməsini araşdırırlar. Onlar bir yerdə mi güclü təsir eləyir, yoxsa ayrı-ayrılıqda? Ayrı-ayrılıqda hansı nə qədər təsir göstərir? Araşdırmalar var bu sahədə. Nəticədə təbii ki, bunun nə musiqiyə, nə də rəssamlığa elə bir təsir olmayacaq. Bu sadəcə alimlərin araşdırmalarıdır. Onlar üçün onların biliklərini artırma istəyidir. Bəlkə bizə də bir faydası olurdu. Baxarıq, hələlik araşdırmalar gedir. Yəni o. Elm də inkişaf edir. Elm də inkişaf edir və elm sonra fayda da verə bilər. Yəni, nə üçün inkişaf edir elm? Fayda vermək üçün. Bəlkə də elm gələcəkdə elə inkişaf edər ki, 50 il, 60 il sonra, bax, bu göç ağaclarının altında oturmuşuq, Bəxtiyar müəllimin evində, yurdunda. Bəlkə o ağacın da köklərinin və yaxud yarpaqların kökə ötürdüyü bir yaddaş var. Bəlkə elm gələcəkdə onu da tapar. Oradan görər ki, burada operatorlar çəkir, Cavanşir müəllim əyləşir, sözdən, rəngdən, musiqidən, bəstəkarlıq sənətindən danışırlar. Bəzi filosoflar deyir ki, əşyaların da ruhu olur. Əşyaların. Yəni, burada ağaç da buna daxildir, masa da daxildir. Əşyaların da ruhu var. Onlar da hiss eləyirlər nələrsə belə. Belə fəlsəfi cərəyan var. Mən bilmirəm, var yoxsa yox. Yəni, bilmirəm. Yəni, yox da deyə bilmərəm. Belə Bəxtiyar müəllimin bir ağac şeiri var. Mən bu yaxınlarda istəyirəm o ağac şeirini gözəl yazıb, o ağaca söküyüm. Belə bəlkə də eynidir onun fikri də sizdir. Ola bilər. O da bizi kimi nəfəs alır, görür, düşünür, duyur. Nəfəs alır. Musaya çarmıqdır, musaya çomaq. Yollara körpüdür. Belə maraqlı bir ağac şeiri var. Ağac həm yaxşıya qulluq eləyir, həm pisə qulluq eləyir, hər şeyə qulluq eləyir. Ağacın nəfəs aldığını bilirdik yəni. Zatən onun həyatı ona bağlıdır. Ona da hava lazımdır. Düşünməsini və yaxud hiss eləməsini, dediyim kimi, bəzi filosoflar deyir ki, hiss eləyirlər. Mən bu yaxınlarda bir ağsaqqalla ağac barədə söhbət elədim. Kökə ağacı Şəkidə çox əkilir. Bütün bəy evlərin həyətində keçmiş nə qədər bəy evləri var, hamısının həyətində kök ağaçları. Çünki üstündən heç nə tökülmür, tərtəmiz ağacdır. Altında bir çox üstündür. Kölgəsi böyük olur. Dedi ki, başqa ağaçlardan kökə 3 dəfə artıq oksigen verir. Onu mən bilmirəm. 10 dəfə artıq sərinlik verir. Hələ bir də dedi ki, kök ağaçları ildırımı ötürmə qabiliyyəti də var. Həm də müalicəvi əhəmiyyəti var. Məsəl üçün, onun çiçəyi də, toxumu da. Yəni, beləcə... Mən sizə başqa tərəfində deyim. Kökənin ağacından kukla teatrlarında kuklalar düzəldirlər. Yumuşaq ağaçdır. Yumuşaq ağaçdır. Ağappaq ağaçdır. Rəngi də ağdır.
o şeyleri de yoktu onun, görünmür. Ve çok rahat yonulur. Yani az kala bir mum kimi böyle. Ve bütün dünyanın kuklacıları kökü ağacından kuklalar kesirler. Çünkü en ince şeyleri ilemek olur orada. Mesela palıd ağacından hiçbir şey kesebilmezsen. O kadar sertti, o kadar möhkemdi ki. Köke yumuşak. Yani kökenin palıd olur, bilirsiniz. Ondan sonra kökeden dermanlar da düzeltirler, yarpaqlarından, çiçeklerinden, çok şeyler elirler. Yani ben bir şey deyirəm ki, koyunun hiçbir şeyi kullanılmış. Yani hayvan olarak her bir şeyi işe yarayır. İnsan koyunun her şeyini işine, məişətine kulluq elətdirir. Kökə de öyle bir şeydi. Hem kölge verir, hem dediğim gibi derman düzeldirler, hem senet adamları yararlanır, hem büyüktü. Çok şeyler var kökənin. Bir de buranın iklimine yakin ki uygundu da. Bir verilişimiz de burada sona çatdı. Bugünkü qonağımız bəstəkar Cavanşir Quliyev idi. Növbəti məkanlarda, növbəti şəxsiyyətlərlə görüşmək ümidi ilə sağ olun, sağlıqla qalın.